Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Məşhur aparıcı Elvin Baskallının ölüm haberi yayılıb. Məsələ ilə bağlı manşet AZA açıqlama veren aparıcı yayılan məlumatdan sonra ona çoxsaylı zənglər gəldiyini bildirib. TikTok'da ölüm haberimi yayıblar. Səhvəm də bağlı olduğu üçün çox adam xəbərə inanıb. Səhərdən dost tanış zəng edir. Köhnə qonşum zəng edib soruşdu ki, ölmüsən? Dedim, yox. Kövrəlmişdi, ağlamağa başladı. Mən də qoşuldum ona, ağladım. Sonra dedim ki, qardaş, ölməmişəm axı, niyə ağlayırıq ki?